Qaçqın və məcburi köçkünlərin mənzil şəraitinin yaxşılaşdırılması dövlətin sosial siyasətinin əsas istiqamətlərindən biridir. Prezidentin göstərişinə uyğun olaraq son illərdə 100-dən çox müasir qəsəbə və çox mərtəbəli binalardan ibarət yaşayış kompleksləri salınaraq 300 mindən artıq qaçqın və məcburi köçkün hər cür şəraiti olan yeni mənzillə təmin olunub. Daha 564 məcburi köçkün ailəsi yeni mənzil almağın sevincini yaşayıb. Dünya Azərbaycanlılarının Həmrəylik günü və Yeni il bayramı ərəfəsində Kürdəmirdə bu kateqoriyadan olan ailələr üçün salınan yaşayış kompleksi istifadəyə verilib. Burada sakinlərin rahat yaşaması üçün hər cür şərait yaradılıb. Kürdəmir rayonu ərazisində müvəqqəti məskunlaşmış məcburi köçkün ailələrinin yaşayış şəraiti bundan sonra daha yaxşı olacaq. Çünki rayon ərazisində salınan məhəllədə hər biri 4 mərtəbədən ibarət olan 17 müasir yaşayış binası inşa olunub. Yeni yaşayış kompleksi Kürdəmir rayonunun Xırdapay kəndi ərazisində 13 hektar ərazidə salınıb. Yaşayış binalarındakı 564 mənzildən 44-ü 1 otaqlı, 236-sı 2 otaqlı, 228-i 3 otaqlı, 56-sı 4 otaqlıdır. Kompleksə 432 şagird yerli məktəb, 140 yerli uşaq bağçası, inzibati bina, klub icma mərkəzi və həkim məntəqəsi də daxildir. Mənzillər Kürdəmir rayonu ərazisindəki yataqxanalarda və inzibati binalarda müvəqqəti məskunlaşan məcburi köçkün ailələrinə verilib. Boş qalan mənzillərdə isə ətraf rayonlarda yaşayan məcburi köçkün ailələri yerləşdiriləcək. Ailə tərkibi 2 nəfərik, 2 otaq bizə düşdü. Çox razıyıq. Sevincimizin həddi yoxdur. Azınazaqlı vəziyyətdə yaşayırdıq. İndi şükür Allaha ki, gözəl, yaraşıqlı binada yaşayırıq. Sizə neçə otaqlı mənzil düşdü? Bizə, deməli, 3 nəfərdən ibarətdir bizim ailəmiz. 2 otaqlı mənzil düşdü, çox sevinirik. Layihəyə uyğun olaraq kompleksi elektrik enerjisi ilə təmin etmək üçün Kürdəmir yarımstansiyası yenidən qurulub. Kompleksin ərazisində digər infrastruktur layihələr də icra edilib. Müasir tələblərə uyğun inşa olunan mənzillər məcburi köçkünlərə püşkatma yolu ilə verilib. Bayram ərəfəsində mən sevinirəm çox. Bizə bu ev verdilər, çox sağ olsunlar. Bizə şəhid ailələrini göstərdikləri qayğı və diqqətə görə təşəkkür edirəm. Yeni ilə qədər məcburi köçkün ailələri üçün salınan daha bir neçə yaşayış kompleksi də istifadəyə veriləcək. Sabahları biz Ucar rayonunda məcburi köçkünlərə salınmış qəsəbənin açılışında olacağıq. Sabahki gündə biz çatdıracağıq Göyçayda da bir binamız var, 80 mənzilli məcburi köçkünlər üçün tikilmiş bir binamız var, onun da açılışını edəcəyik. Ayın 30-unda da biz gedəcəyik Göygöl rayonuna, orada da 130 ailəlik 3 binamız inşa olunubdur, tamamilə hazırdır. Oranın da məcbur, orada da məskunlaşan məcbur, bir qismi məcbur köçkünlər o binalara köçürdə biləcək. Kürdəmir rayonundakı yaşayış kompleksi indiyə qədər ölkə üzrə məcburi köçkünlərin istifadəsinə verilən 108-ci kompleksdir. Elnur Ələkbərov, Fərid Fəyyazoğlu, Orxan Qasımlı, Sabir Bilalov, Xəbərlər.